Təhlükəsizlik xidməti bir multfilm yayımladı. O multfilmin səsinə siz də cavab verəsiniz, mən də cavab verəcəyəm. Peysərgədə Əlin Ağayevə vaxt vermişdilər ki, Alona Əliyevanın soska olduğunu niyə ortaya çıxıb? Və Əlin Ağayev də bilməyib nə fikirləşsin. Bizlə əlaqəli olmayan, mənim tanımadığım, sənin tanımadığın adamı ortaya qoyublar. Və güya bu adam, bu biabırçılığa baxın ha. O adam Mehriban Əliyeva, İlham Əliyevin, Leyla Əliyevan Facebook səhifəsinə yazıb ki, siz mənə 5 milyon verməsəniz, mən videoları yayacağım. Halbuki Kamil bunu pulsuz yayıb da qardaş. Mehmanın pulsuz yayıb da. O videolar bütün Telegram səhifələrində var. Burada 5 milyon şantaj eləmə. Nə yaxşı o vaxtı mənim komandamın üzvlərindədir ha bu Telegram səhifələri. Nə yaxşı videoları elə ilk günlərdən yayımladılar. Bunların tüm bu işin içinə poxu qoydu. Əlin Ağayev İlham Əliyevi sikinə doluyub. Məsələ budur. Hansı normal adam Bakıda otura-otura Mehriban Əliyevan Facebook səhifəsinə yazacaq ki, siz mənə 5 milyon verməsəniz, mən videoları yayacağam. Yəni bu adam gözləyirdi ki, Mehriban Əliyev də buna Facebookda yazsın ki, sən Allah, gecə 5 milyon verir. Bir dənə diktator deyəni belə öldürürlər. Bu prezidenti şantaj eləyən adam necə rahat danışır axı belə sərbəst. Osturaq söhbətdə, bax, gör necə bunlar gicdalaxdılar. Deyir ki, mən videolara inanmadım, amma videoları alandan sonra Mehribanın səhifəsinə yazıb ki, 5 milyon vermə. Görsən, o qədər gicdallah. Bu Əlin Ağayev. Məsələn bir şey deyim ha, İlham Əliyev bunun götünü sikir. Bu otağına çağırır, götünü sikir. O qoca göt verən Əlin Ağayevi mən tanıyıram da, o götünü verən peysərdir. Yaxşı ki bunu DTH yaydı. Mənə də bu lazım idi ki, daha çox adam bilsin ki, bu qəhbədir. İlham Əliyev evinə qəhbə gətirib. O şəkildə tapa bilmirəm. Buradadır şəkillər. Bu qız bəyəm Alyonadır. Nəsə, belə burnu oxşar. Ay, ana qıramı buna verim səni. Əbəs oxşatmadığın şəkil üzərindən Mehribanı niyə şantaj eləyirsən sən? Altını bunu bir yerə dağıyım. Yazılarda Mehman göstərdiyi görüntüdür ha bu. Mehman, kişi kimi sənə sual verir. Bu real Alyona deyə yox. Alona Əliyevan 20 santlıq sikini ağzına soxan Sergey dayıdır. Mən onu hətta deyə bilərəm ki, Alona'nın ağzına kimlər verir? Deniz. Yəni bax bu 100% Alyonadır da. Alona'dır. 100% yox, milyon faiz. Tam bir lulu dərəqilə tapman qadındır. Onu Bu deyir Luludur, sən göstərdiyin Luludur. Luludur mu ay Mehman, sən bizi aldadırsan mı, xalqı aldadırsan mı, buyur görək. Bu Lulu yox, sosu olar. Bizə maraqlı deyil Alona Əliyeva neçə santlıq siki udub. Bizə maraqlıdır ki, Alona Əliyeva necə oldu ki, Azərbaycan vətəndaşlığını alıb. Bala Heydər Odessa qəhbəsini evə gətirib və İlham Əliyev bunu gizlətməyə çalışıb. Onlara niyə cavab vermir Dövlət Təhlükəsizlik Xidməti bunlara? Hə də mən də indi onlar deyirəm. Necə olur ki, bar qəhbəsi Alona Əliyeva özünə 25 min, 30 min manatlıq sumkalar alır. Necə olur ki, bar qəhbəsi Alona Əliyeva Qonçar Azərbaycanda vəzifə sahibi olmaq istəyir. Necə oldu ki, ay Peysər İlham Əliyev, sənin oğlun əskərlikdən qaçır. Çıxın deyin bu Alyona deyil. Çıxın deyin bu qəhbə Alona deyil. Çıxın deyin ki, bu onun əli deyil. Çıxın deyin ki, bu əlində şampan butulkasından bu Alyona deyil. Dedi. Dədəsi 55 yaşında Sergeyin qucağındakı Alyona deyil. Çıxın deyin də bu Alyona deyil. Ağa bunu təsdiqləyirsiniz, deputat, eks-deputat hamısı dedi köhnə həyatıdır, öz səhifəsində paylaşıbdır. Bəli, Alyona. Çıxın deyin bu ayağını qatılan Alyona deyil. Sergeyin qucağında oturan bax, çıxın deyin ki bu Alyona deyil bax. Qucağa bax, yayımlayırsa buna bax, bu şəkili mənə göstərir. Bax, bu şəkili mənə göstərirsə, çıxın deyin Alyona deyil də bu. Ay oğraş köpək uşağı. Bu şəkili göstərirsə, çıxın deyin Alyona deyil də. Çıxın deyin Alyona deyil də. Bu boyda şəkili göstərən Mehman əlbəttə ki mən ala bax, ala bax, popiya. Çıxın deyin bu Alyona deyil də. Çıxın deyin bu da axırıncı nişanlısı deyil də bu. Və yaxşı da çıxın buna da açıqlama verin də. Yəni biz kinolarla sübut elədik ki, İlham Əliyev evinə qəhbə gətirib. Göt qurduna oxşuyur, bax göt qurduna oxşuyur, bax göt qurduna. Göt qurduna oxşuyur, bax göt qurduna. İndi Azərbaycan qadını yada düşdü. Axırda görürsə acizliyini, zəifliyini göstərirlər. Yəni mən başa düşmürəm Azərbaycan qadınını gömrüklərdə sürüyəndə, şəhid analarını sürüyəndə, qazi şəhid ailələrinin xanımlarını ac-yalavac buraxanda, Azərbaycan qadınına bədənini satmaqdan başqa yaşama şansı qoymayanda, Hindistanlını, ərəbləri, Pakistanlı, Kürdləri töküb bütün otellərdə Azərbaycan qadınını bazarlayanda İlham Əliyev, onda cənnət xanımların ayağının altında olduğu yada düşmür ha. Cənnət yoxsa Alyona ayağının altında. Bizsə artıq xəbərdarlıq İlhama verəcəklər Leyla məsələsi ilə. Başa düşürsünüz, bunu əvvəldə də demişdim. Və siz mənə əvvəldə danışdınız ki, bir türk naziri var Azərbaycanda. Bunları ötürən odur. İlham Əliyev də onu bilir. Bilirmi İlham Əliyev? Və niyə dərsini verə bilmir? Yoxsa İlhama da sərf edir bu obraz? O gücü çatmaz ona. Onun hətta başından götürüb qoparsa inan ki, evli patladarlar İlhamı. Sarar. Yəni Siyonistlərin adamıdır deyirsə həmin nazir. Bəli. Yaxşı, deməli dəyərlənmədən Zəki dayı deyir ki, mən o güc var, bizim o müəyyən güclər müəyyən dərəcədə imkan verir, yoxsa öldürərlər, asarlar, kəsərlər.
Bu adam Zəki dayı deyir ki, Azərbaycanda bir güc naziri var. İlham Əliyev də bilir. O göndərir Mehmana. İlhamı nəyəsə razı salıblar deyə artıq videolar İlhamı narahat eləyəcək səviyyədə yayımlanır. Və Zəki dayı da açıq etiraf eləyir ki, mən o naziri düşünərək Mehman Hüseynovun da vasitəçi olduğuna görə Mehmana görə demişəm deyir. O arxamızda. Yoxsa bizim arxamızda Trump yoxdur. Elə İsrail deyilsiz İlhamın arxasında. Trump deyilsiz İlhamın arxasında. İran da mələr qoyubdu. İlham ona görə ölkədən qaçıbdı. Bir həftədir qaçıb İlham. İstərəm bu adamı haçanla sizə qoşublar. Adı nə idi təzən deyin? Şəklini göstərin. Onun adı Fəriddir. MGO-da oxuyur. İlhamla bir yerdə oxuyurlar. Yəni o adam həm Rus xeybesinə bağlıdır, həm Azərbaycanın elçisinə bağlıdır. Deməli, Çıxışları da var. neçə ildir bu sizə çalıyıblar? 3 ildir. 3 ildir sizlə danışırsınız. İndi bildiniz ki, siz lazım o... Bilmədim. Yox, mən bunu tanış olandan sonra, danışandan sonra mən öz qolluqlarıma tapşırdım ki, öyrənim onun haqqında. Və mənə dəqiq məlumat dediyim kimi xəbər verdilər ki, bu adamdır. Və siz bu adam idi, yəni bu bilirdiniz hökumətin adamıdır. Siz videonu istədi verdiniz, amma ki siz bilmədiniz ki də belə DTK belə bir meymunluq hazırlayır. Yəni ki, bu səviyyə gətirib satmaqlarını gözləmir. Gözləmir, hə. Qlobal söhbətlər aparırdı mənlə. Yəni ki, çox savadlı adamdır, o gün də çox savadlı adamdır. Bu savadlı. Güclü savadlı adamdır, elə bilmək nəsə zəif adamdır. Məndən çox çalışır ki, İlqarla da əlaqə yaratsın. Elmanın nömrəsini mən vermişdim. Elmana dedim ki, Elman, bir nəfər var, səndən istəyir söhbət edəsin. Yəni istəyir Elmandan da müəyyən şeylər olmasın. Mən Elmana dedim, Elmanın fərqi yox, mən bir nömrə mən söhbət edəcəm. Mən vermişəm Elmanı. Mehman və nömrəsi. Bunun adını, hakimiyyət də bunun adını düz dedi, F-sı dedi, F.S. Salmanov, bunun babası adına şəhər var şeydə, Rusiyada. Çünki onun babası olduqca çox güclü, atası da çox olduqca yaxşı, bəsbərdə işləyirdi, olduqca yaxşı şeylikdir. Və ona görə də, məsələn, bu deyərsən ki, bunu tanımırlar Azərbaycanda, yaxşı tanıyırlar bu sağlarda. Olduqca gözəl tanıyırlar. Aile də tanıyır, hamısı tanıyır. Deməli, Dövlət Təhlükəsizlik Xidmətinin agenti belə bir obraz olub. Zəki dayı, çox açılmısan, biraz. Yəni, xahiş edirəm, bir də məndən başqa, Elşad, bu yaxın ətrafımız var, 5-6 qardaşıq. Bunlardan başqa heç kimə inanma, hər adamla da danışma. Sən nömrəni qoymuşsan, sən ən çox zəng eləyən Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları olacaq. Bilirsən, nə qədər MT-dən mənə zənglər gəlir o adamlardan. Müəyyən sənin haqqında qızılcımlı söhbətlər haqqında, Elşadın haqqında ki, yəni ki, mən hardasa nəysə bir söz deyim ki, bunlar onu kompromat eləsinlər ki, araya bir qırılmış alsın. Dalaşdırsınlar. Mən sizin hakimiyyət sifətini göstərmədiyi adam bax budur. Adını da düz dedi, F.S. Salmanov. Fərid Salmanov. Barbar bağırırlar, artıq İlham Əliyevin gəlinin qəhb olmağını bilməyənlər də bildir. Əlin Ağayevə təşəkkür edirəm. Və bunu Əlin Ağayev bilərəkdən edir. Bunu bilmir ki, elə belə bir temadı buraxıblar. Yox. Özü ilin günün bu vaxtı, işin razqar vaxtında dronlar gəlir, Bakının üstündə uçur, İlham Əliyev yoxdur, ailə uşağı yoxdur. Gündəmi dəyişmək üçün Əlin Ağayev güya belə bir variant edib, amma sağ olsun, Mehmanın əziyyətini yerə qoymayıbdur və Mehmanı təbrik edirəm ki, böyük bir rezonans doğurubdur. Amma nə baş verir? Mən başqa bir tərəfdən baxım da. İndi bunlar deyirlər ki, o videoda mən də varam, yeri gəlmişkən üçümüzün də şəklini qoyublar gülən yerdəki blogerlər belə dedi, elə dedi. Bəli, qəhbəyə qəhbə demək lazımdır. Qəhbəni biz necə dana bilərik ki, qəhbədir. Alyona qəhbəliyi bu vaxtda danışır. Məsələn, Siyavuş quşlayanda necə hamı Siyavuşun üstünə düşür və yaxud da ki, digər millət vəkilləri. Bu da elə. Söhbət bundan gedir ki, Mehmanın kanallarını, istər YouTube kanalı, istər Instagram, istər Facebook kanallarını milyonlarla insan izləyir. Mehman tək Alyonadan danışmayıb ki, və yaxud da ki, Qabil. Canlı yayımlarında tək Alyonadan danışmayıb ki, Azərbaycanın ümumi problemlərindən danışır. Həmçinin də mən. Mağara Media kanalına 17 milyon insan baxır 28 gündə. Yəni biz ümumi problemlərdən danışırıq, amma nədənsə o ümumi problemlər qalır qıraqda. Elə bil ki, bu günləri Azərbaycanda ancaq bir qəhbə ailə var, ancaq onu müdafiə eləməlidir. İstər televiziyaları, istər onların deputatları, istər nazirləri, ancaq qulluq bir ailəyə gedir. Yaxşı, əgər izləyirsinizsə videoları, Mehman milyonlarla baxışı olan polislər haqqında videolar paylaşıb ki, necə insanlara zülm eləyirlər, rüşvət yığırlar. Qabil gecə-gündüz canlı yayımlarında göstərir ki, Azərbaycan necə fəlakətə uğrayıb, insanlar necə çörək pulu tapa bilmirlər. Dönərin üstündə balaca-balaca uşaqlar bir-birinin üstünə çıxırlar. Sərhədlərimiz yeri gəlmişkən 6 il 18 gündür ki, bağlıdır. 7-ci ilə gedir, hələ də açılmır. İlham Əliyev Bostrağa basırdı ki, sərhədlərin bağlı qalmağı bizim xalqa xeyirdir. Mən bilirəm, nə edirəm, nəyi nə zaman eləm, amma dronlar Bakı üstündə uçur. Aydındır. İndi mən yenə də bu efirə nəyə görə qoşuldu? Baxırdım, çox maraqlı söhbət edirsiniz. Amma mən öz tərəfimdən danışacağım. Sağ olsun Mehman da, sağ olsun Qabil də, digər jurnalistlər, blogerlər də. Mən 12 ildə əziyyət çəkirəm. Ay arvadı qəhbə Əlin Ağayev. Ay qızı qəhbə Əlin Ağayev. Ay anasının adına otel açdırıb pul yığan qəhbənin balası Əlin Ağayev. Bax sən bu günləri şou düzəldirsən. Şou düzəltmirsən, yenə də bu şou deyil. Təşəkkür edirəm sənə ki, Alyonanın qəhbə olmağını bilməyənlər, ictimai televiziyaya baxanlar da bildi. Ay qəhbənin balası Əlin Ağayev.
Mən hər zaman çıxışımda demişəm ki, mənə qarşı haqsızlıq olub. Özə Naxçıvan klanı 15 dəqiqədə samolyotun içində köynək alıb, köynəyin kardonunun üstündə Xəzər adaları projesini cızıb, dövlət büdcəsindən 1 milyard 300 milyon dollar götürən arvadı qızı Qəhbi İbrahim Nehrəmli 1 milyard 300 milyon İbrahim Nehrəmli pul götürdü, amma bugün bayırdadır. Niyə? Çünki Paşayevlə yaxındır, çünki Əli Nağıyevlə yaxındır, hər kəsin rüşvətini verir. Dövlət büdcəsi talan oldu. Həmçinin də indi İlham Əliyev dövlət büdcəsinin hər il dövlət büdcəsi təsdiqlərində dövlət büdcəmizin ən böyük pulu hara gedir müdafiəyə, orduya, təhlükəsizliyimizə. Özü çıxıb hər dəfə də çıxış edir ki, bizim üçün önəmli təhlükəsizliyimizdir. Dronlar uçur, nə olsun sərhəd bağlıdır. Yəni bunların hamısı korrupsiyanə rüşvətxordur. Bax indi mən Əli Nağıyevə səslənirəm. Bilirəm ki, bu videonu izləyəcəklər. Niyə? O ictimai televiziyada da qabilsən mən Mehman üçümüzün o gülən yerdə şəklimizi qoyublar. Qəhbənin balası, niyə özünü söydürürsən? Özünə hörmət eləmirsənsə, Əli Nağıyev, o oturduğun məqama hörmət eləsən, Azərbaycan Respublikasının təhlükəsizlik nazirsən, qəhbənin balası. Bax, deyək, üçümüzün şəkili, sağ ol, qabil göstərir. Bax, niyə özünüzü, prezidentimizi, sizin prezidentimizi, o bizim prezident ola bilmədi? Çünki İlham Əliyev o suraqçıdır, ancaq məmurların, rüşvətxorların